Salam əziz abituriyentlər, kimyadan yeni mövzumuzla qarşınızdayam. Gəlin mövzunu birlikdə müəyyənləşdirək. Animasiyada nə görürsünüz uşaqlar? Animasiyada diqqətlə baxsaq, linkin bir tərəfində bir uşaq, digər tərəfində isə digər uşaq oturub və bunlar bir-birlərinə ağırlıq göstərərək oynayırlar. Uşaqlar, diqqət etsəniz, müəyyən bir an içində, yəni bir anlığına burada tarazlıq yaranır. Yəni, bunların ağırlıqları bərabərləşir və linkin sağ və sol tərəfi bərabər olur. Və yaxud da ki, ikinci şəklimizə gəlin baxaq. İkinci şəklimizdə nə görürük? Deməli, bir kran qabı su ilə doldurmağa çalışır, digər kran isə qabdan suyu boşaldır. Və buradan su daxil olsa da, digər tərəfdən su boşalır və burada artıq tarazlıq yaranır. Yəni, suyun həcmi, suyun miqdarı dəyişmir qabda. Aha, uşaqlar, ilk olaraq bizdə anlayış kimi nə yarandı? Tarazlıq halı. Bəs tarazlıq halı nədir? Kimyəvi tarazlıq nədir? Uşaqlar, digər bir misal da göstərə bilərəm sizə. Misal üçün, qabda iki dənə qabdır, biri ağzı açıqdır, digər isə ağzı qapalı qabdır. Və burada hər ikisinin içərisində su var və hər ikisinə temperatur veririk, suyu qaynadırıq. Təbii ki, ağzı açıq qabda su buxarlanar və suyun miqdarı get-gedə azalır. Lakin ağzı qapalı qabda isə su buxarlansa da, qapaqda o su buxarları kondensləşir, yenidən qaba daxil olur. Yəni, beləliklə su orada dövr edir, suyun miqdarı dəyişir. Yəni, orada tarazlıq halı müşahidə olunur. Uşaqlar, kimyəvi tarazlıq nədir? Kimyəvi tarazlıq nədir? Sonra cavab verməmişdən. Öncə, gəlin biz kiçik bir xatırlatma edirik. İstiqamətinə görə kimyəvi reaksiyaları biz iki yerə bölmüşdük. Hansılar idi? Dönən və dönməyən reaksiyalar. İstiqamətinə görə kimyəvi reaksiyalar dönən və dönməyən reaksiya olmaqla iki yerə bölündü. Dönən reaksiyalar nə idi uşaqlar? Dönən reaksiyalar hər iki istiqamətdə gedən reaksiyalar idi. Yəni, burada reaksiya məhsulunun alınması istiqamətində də reaksiya gedir, həmçinin əks istiqamətdə də başlanıc maddələrə parçalanma istiqamətində də gedir. Misal üçün, hidrogenin yodla reaksiyasını misal göstərə bilərik. Burada nə baş verir uşaqlar? Burada başlanıc maddələrdən reaksiya məhsulunun alınması istiqamətində gedən bu düzünə istiqamətdir. Həmçinin məhsuldan başlanıc maddələrin alınması istiqamətində getmək isə əksinə istiqamətdir. Burada nə baş verir uşaqlar? Müəyyən bir vaxtdan sonra başlanıc maddələrindən reaksiya məhsulu ki, əmələ gəlir və bu vaxt keçdikdən sonra, müəyyən bir vaxta çatdıqdan sonra yenidən artıq reaksiya məhsulu bu istiqamətdə gedə-gedə, həmçinin bunun tərsi istiqamətdə də eyni anda reaksiya gedir. Reaksiya məhsulundan da başlanıc maddələrin əmələ gəlməsi gedir. Bəs dönməyən reaksiyalar nədir uşaqlar? Dönməyən reaksiyalar isə yalnız bir istiqamətdə gedən reaksiyalardır. Misal üçün, kalsium oksidi karbon qazı ilə reaksiyasından kalsium karbonatın əmələ gəlməsi. Yalnız bir istiqamətdə gedir uşaqlar. Baxın, görürsünüz, sadəcə reaksiya məhsulunun alınması istiqamətində gedir. Bəs belə bir sual verə bilərsiniz ki, maalesef dönən və dönməyən reaksiyaları biz necə müəyyənləşdirə bilərik? Hansı reaksiyalar dönərdir, hansı reaksiyalar dönməyən reaksiyalardır? Uşaqlar, dönməyən reaksiyalarda 3 əsas şərt var. Bu 3 əsas şərtdən biri olmalıdır. Ya sizin reaksiyanızın sonunda qaz halında maddəniz alınmalıdır, ya çöküntü alınmalıdır, ya da ki, zəif prosesə edən maddələrdən biri olmalıdır. Və ya burada, misal üçün, su. Əgər su alınırsa, məhsul kimi, deməli, bu reaksiyanız sona qədər gedir. Misal üçün, hərəsinə bir misal gəlin göstərir. Uşaqlar, gümüş nitrat üzərinə gəlinsin natroklor. Bu, uşaqlar, bir istiqamətdə gedən reaksiyadır. Yəni, dönməyən reaksiyadır. Bunu yazsam, burada gümüş, klorid və natrium nitrat əmələ gəlir. Həmən bu gümüş, klorid ki, var uşaqlar, bu çöküntüdür. Baxın, sonda bir çöküntü müşahidə etdik. Reaksiyamızın sonunda çöküntü alındı. Deməli, əsas şərtlərindən biri ödəndi və bu dönməyən reaksiyadır uşaqlar. Və yaxud da kalsium karbonatın parçalanması bir istiqamətdə
istikamette gelen reaksiyonu. Burada karbon gazının ayrılması uşaqlar. Deməli bu bir istiqamətdə gedən reaksiyadır. Və yaxud da ki natrium hidrokarbonatın parçalanması. Burada natrium karbonat, karbon gazı və su. Baxın uşaqlar, burada həm zəif dissosiasiya edən maddə, həm su ayrıldı, həm də karbon gazı, gaz ayrıldı. Bu bir istiqamətdə gedən reaksiyadır. Deməli, bir daha təkrarlayaq, dönməyən reaksiyalarda 3 əsas şərt var. Və bu 3 əsas şərtdən birini gördünüzsə, bilin ki, bu bir istiqamətdə gedən reaksiyadır, yəni dönməyən reaksiyalardır. Əgər reaksiya sonunda çöküntü alınarsa və ya qaz alınarsa və yaxud da ki, zəif dissosiasiya edən maddə alınarsa, bu dönməyən reaksiyalardır uşaqlar. Bizdən, uşaqlar, biz niyə dönən və dönməyən reaksiyaları öyrənirik? Bu bölmədə bizim nə işimizə yarayacaq? Kimyəvi tarazlıq halı dönən reaksiyalarda olur. Gəlin ilk olaraq burada başlanğıc tarazlıq və sərf olunan qatlıqlar nədir? Bunları müəyyənləşdirək. Uşaqlar, belə düşünün ki, mətbəxtdən bir misal çəkim sizə. Düşünün ki, sizin 5 kg çiyələyiniz var. Və bu 5 kg çiyələyi almışsınız, 6 kg da şəkər almışsınız. Bunu yazdım. Gəlin burada baxaq. Deməli, çiyələyiniz və şəkəriniz. Uşaqlar, siz almışsınız başlanğıcda 5 kg çiyələyi almışsınız. Və 6 kg da şəkər almışsınız. Və siz bunlardan mürəbbə hazırlamaq istəyirsiniz. Deməli, belə bir şəkil çəkin. Siz bunlardan mürəbbə hazırlamaq istəyirsiniz. Təbii ki, uşaqlar, analarımız bunu daha yaxşı bilər. Mən sizə təxmini bir misal çəkəcəm. Deməli, uşaqlar, siz bunun hamısını sərf etməyəcəksiniz ki, təbii ki, getdiyi qədərini istifadə edəcəksiniz. Misal üçün, sərf edilən. Misal üçün, siz 2 kg çiyələyə sərf edəcəksiniz və bu 2 kg çiyələyə də 2 kg şəkər istifadə olunur. İndi bunu misal üçün deyirəm uşaqlar. Deməli, tutam ki, 2 kg çiyələyə 2 kg şəkər istifadə olunur və mürəbbəmiz hazır olur. Bəs onda yerdə nə qədər qalır uşaqlar? Yerdə nə qədər çiyələk, nə qədər şəkər qalır? Bu isə, yerdə qalan isə bizim tarazlıq qatılığımızdır. O zaman əvvəl 5 idi. Onun ikisini sərf etdim. Qaldı 3. 3 kg çiyələk. Burada isə 4 kg şəkər. Sərf edilən uşaqlar bu müəyyən bir nisbətdə olur. Yəni, hansı maddə özünə nə qədər birləşdirə bilər? Bu, nəzəriyyə qanununa əsaslanır. Lakin, başlanğıc heç bir nisbətdən asılı deyil. Başlanğıcda o bizim nə qədər götürməyimizdən asılıdır. Tarazlıq qatılığı isə sizin başlanğıcınız təbii ki, nə qədər götürülübsə, sərf olunana çıxacaqsınız. Tarazlıq isə yerdə qalan sizin qatılığınızdır. Bunu gəlin, bir dənə misal üzərində yazaq. Misal üçün, uşaqlar, ammoniak alınması reaksiyasını yazsaq. Aha, burada baxın uşaqlar, başlanğıcda tutam ki, bunu mən götürmüşəm 6 mol azot və 8 mol hidrogen götürmüşəm. Uşaqlar, başlanğıcda bizim məhsulumuz olmur. Təbii ki, başlanğıcda sizin maddələriniz olur. Reaksiyanın getməsi nəticəsində sizin məhsulunuz əmələ gəlir. Başlanğıcda təbii ki, sizin məhsulunuz yoxdur. Reaksiya hələ getməyib. Başlanğıcda siz baxırsınız ki, sizin 6 mol azotunuz var, 8 mol da hidrogeniniz var. Bəs burada nə qədər sərf olunur? Mən burada qeyd edirəm ki, 2 mol azot sərf edəndə 2 mol azot sərf etmişəm. Əgər uşaqlar 1-ə 3 sərf olunursa, 2-yə o zaman nə qədər sərf olunur? 2-yə də 10-da 6 mol sərf olunur. 6 mol da hidrogen sərf olunur və nə qədər NH3 əmələ gələr bu zaman? Əgər 1-dən
2 mol NH3 əmələ gəlirsə, onda 2 moldan da 4 mol NH3 əmələ gəlir. Deməli, sərf edilən müəyyən nisbətdə oldu, özünüzdə gördünüz. Əgər 2 mol sərf edirəmsə, 6 mol hidrogen sərf olunur. İndi gəlin, yerdə nə qədər qalıb tarazlığa baxa. Tarazlığa baxsaq, uşaqlar, yerdə nə qədər qalır? 6-dan 2-si sərf olunubdursa, qalır 4. 8-dən 6-sı sərf olunubsa, qalır 2. Və sərf edilən və tarazlığı isə məhsulda eyni olur, uşaqlar. Çünki başlanıcıda biz dedik ki, məhsulumuz yoxdur. Təbii ki, nə qədər alınıbdırsa, o qədər də məhsulumuz qalır. Bunu uşaqlar, gəlin diaqramda izah edim sizə. Diaqramda baxın, bu əgər azalma müşahidə edirsinizsə, get-gedə hansının miqdarı get-gedə azalmağa başlayır uşaqlar? Düzünə gedən reaksiyada başlanıc maddələrin qatılığı get-gedə azalır. Başlanıc maddələrin qatılığı get-gedə azalır uşaqlar. Bu başlanıc maddələrin diaqramıdır. Və başlanıc maddənin biz burada görürük. Baxın, bu bizim başlanıc qatılığımızdır. Və burada uşaqlar, bu isə get-gedə kütləsi artan isə məhsulumuz olur. Get-gedə kütləsi artan isə, baxın, başlanıcda sıfır idi, yoxdur. Başlanıcda bizim maddəmiz yoxdur. Və get-gedə zaman keçdikcə onun kütləsi nə edir? Nə qədər bundan çox sərf olursa, o qədər məhsulumuz əmələ gəlir. Və başlanıc maddənin kütləsi get-gedə artır. Uşaqlar, baxın, bu hissə sizin sərf etdiyinizdir. Yəni, başlanıc maddədə nə qədər sərf etmişsiniz, bu hissə onu göstərir. Misal üçün, mən burada yazdım ki, azot başlanıcda 6 idi və burada bu fərq bizdə 2 olmalıdır və azotundan qalıb 4. Baxın uşaqlar, nə qədər qaldığını isə, onu göstərir tarazlıq qatılığını. Yəni, nə qədər qalıb, artıq nə qədər qalıb, bu qaldığı hissəni göstər. Sərf olunan da təbii ki, 6-dan 4 çıxırsınız, 2. Baxın uşaqlar, düzünə gedən reaksiyada, baxın, bu, deməli, başlanıc maddələrin qatılığının azaldığını göstərir. Bu isə əksinə gedən reaksiyada bu reaksiya məhsulumuzun qatılığını göstərir və elə bir an gəlir ki, düzünə gedən reaksiyanın sürəti, baxın, bu düzünə istiqamətdə gedən reaksiyadır, bu isə əksinə istiqamətdə gedən reaksiyadır. Elə bir an gəlir ki, düzünə gedən reaksiyanın sürəti əksinə gedən reaksiyanın sürətinə bərabər olur. Biz bu hala tarazlıq halı deyirik. Sonra uşaqlar, deməli dedik ki, düzünə gedən reaksiyanın sürətinin əksinə gedən reaksiyanın sürətinə bərabər olduğu hala biz tarazlıq halı deyirik. Misal üçün gəlin, hər hansısa bir A maddəsi B mol B maddəsi ilə reaksiya girir. Təbii ki, bu dönər reaksiyalarda tarazlıq halı müşahidə olunur. C mol C maddəsi və D mol D maddəsi əmələ gəlir. Burada düzünə reaksiyanın sürətini yazsaq, necə yazar uşaqlar? Düzünə gedən reaksiyanın sürətini yazsaq, V düzünə bərabərdir. Əvvəlki mövzumuzdan da xatırlayırsınızsa, sürətə biz qatılıqla necə ifadə edirik uşaqlar? K düzünə vurulsun başlanıc maddələrin qatılıqları hasili C A üstü A C B üstü B. Bu düzünə gedən reaksiyanın sürəti uşaqlar. Bəs əksinə gedən reaksiyanın sürətini yazsam, əksinə gedən reaksiyanın sürəti artıq bu istiqamətdə gedir uşaqlar. Bu istiqamətdə gedəndə, düzünə istiqamətdə bu hissə mənim reaksiya məhsulum idiysə, əksinə gedəndə isə bura artıq mənim olacaq başlanıc maddə, bura mənim olacaq reaksiya məhsulum. Bu incəliyə bir də diqqət edək. Əgər reaksiyam düzünə gedirsə uşaqlar, bu hissə mənim başlanıc maddə, bu hissə mənim reaksiya məhsulum olur. Lakin reaksiya əksinə gedəndə bu hissə mənim olur başlanıc maddə, bu hissədə mənim olur reaksiya məhsulum. İndi uşaqlar, əksinə gedən
da K, X vurulsun. Başlangıç maddelerin artık bu olduğu için bunların katılıkları hasili. S maddesinin katılığı vurulsun. D maddesinin katılığı. Uşaqlar, özümüz üçün deməli düzünə və əksinə gedən reaksiya sürətlərini bir-birinə bərabərləşdirdik. Bəs tarazlıq halı nə idi dedik? Tarazlıq halı düz elə bir haldır ki, düzünə gedən reaksiya sürəti əksinə gedən reaksiya sürətinə bərabər olur. Yəni V düzünə bərabərdir V əksinə. Burada uşaqlar gətirib V düzünə və V əksinənin yerinə bu düsturları yaza bilərik. Düzünənin yerinə gətirin, bunu yazın. K düzünə vurulsun. A maddəsinin qatılığı vurulsun. B maddəsinin qatılığı bərabərdir. Əksinənin yerinə uşaqlar gətirin bu düsturu yazın. K əksinə vurulsun. S maddəsinin qatılığı vurulsun. D maddəsinin qatılığı. Aha! Burada uşaqlar, mən K-ları bir tərəfə yığsam, qatılıqları da bir tərəfə yığsam, bu riyazi baxımdan doğrudur. K düzünə bölünsün K əksinə bərabərdir. Bunları tərəf-tərəfə bölsək, deməli, məhsulların qatılıqları hasili. Aha, bölünsün başlanğıc maddələrin qatılıqları hasili. Burada uşaqlar, baxın, K düzünənin K əksinənə olan nisbəti reaksiya məhsullarının qatılıqları hasili bölünsün başlanğıc maddələrin qatılıqları hasilinə. Həmən bu nisbətə uşaqlar, biz tarazlıq sabiti deyirik və böyük K ilə işarə edirik. K tarazlıq sabiti düzünə gedən reaksiya sürətinin sabitinin əksinə gedən reaksiyanın sürət sabitinə nisbətidir. Və yaxud da ki, K tarazlıq sabiti reaksiya nəticəsində alınan, yəni reaksiya məhsullarının qatılıqları hasilinin başlanğıc maddələrin qatılıqları hasilinə olan nisbətidir. Gəlin bunu bir daha təkrarlayaq uşaqlar. Deməli, kimyəvi reaksiyanın tarazlıq sabiti reaksiya məhsulunun tarazlıq qatılıqları hasilinin başlanğıc maddələrin qatılıqları hasilinə olan nisbətidir. Bu tarazlıq sabiti böyük K ilə işarə olunur və maddənin təbiətindən və temperaturdan asılıdır. Yəni, təzyiqdən, həcmdən asılı deyil, qatılıqdan asılı deyil uşaqlar. Gəlin, ümumilikdə bütün yazdığımız reaksiya düsturlara tanış olaq. Baxın, uşaqlar gördünüz, K tarazlıq sabiti düzünə və əksinə gedən sürət sabitlərinin nisbətinə bərabərdir. Bu nisbətdə deməli, məhsulun qatılıqları hasili bölünsün, başlanğıc maddələrin qatılıqları hasili. İndi uşaqlar, gəlin bir-bir məsələləri işləyək və öyrəndiklərimizi daha da təkmilləşdirək. Birinci bizə nə verir? Verir ki, NO qazı oksigenlə reaksiya girir və NO2 qaz əmələ gəlir. Burada deyir ki, tarazlıq qatılımı 0,4-dür oksigenin, sərf olunan isə 20%-dir. Tarazlıq qatılıq nə idi uşaqlar? Tarazlıq qatılığın mahiyyətini başa düşək. Tarazlıq qatılıq yerdə qalan. Yəni, təbii ki, başlanğıcı nə qədər götürmüşəm, o müəyyən nisbətdə olur. Sərf olunan nə qədər sərf etdiyimizdir, nə qədər istifadə etdiyimizdir. Təbii ki, başlanğıcdan mən nə qədər istifadə edirəmsə, yerdə qalan miqdarımız bizim tarazlıq qatılığımızdır. Yəni, tarazlıq yerdə qalan qatılıqdır uşaqlar. Əgər mənim 20%-im, baxın, deyir, sərf olunan qatılıq 20%-dir. Əgər bunun 20%-i sərf olunubsa oksigenin uşaqlar, oksigenin 20%-i sərf olunubsa, o zaman yerdə nə qədər qalır? 80%-i. Deməli, 80%-i qalır. Və sizin qalanınız nə qədərdir? 0,4. Əgər sizin 0,4 mol bölünsün litr, yəni qatının 0,4 olanı bu 80%-dirsə, bu 80%-dirsə, onda nə qədər sərf etmişsiniz? Yəni, nə qədər sərf olunursa, bu isə 20%-dir. Bunu necə tapmaq?
faiz sərf olunursa, o zaman ümumi 100% uşaqlar. Deməli, sizdə 80% qalıb. Və qalan da bilirsiniz ki, 0,4-dür. Əgər 0,4 80% isə, o zaman 20% nə qədərdir? Bunu tapırsınız. Buradan bu x isə, x-i tapanda 0,4 vurulsun 20, bölünsün 80. Bu da edəcək 0,1. Deməli, sizin 0,1 mol bölünsün litr, deməli, oksigen sərf olunur. Deməli, yazsa NO üzərinə gəlsin oksigen alınır NO2 qazı. Uşaqlar, deməli, dedik ki, sərf olunanları yazsam, sərf olunanlar. Sərf olunanları yazsam, deməli, 0,1, əgər oksigen sərf olunursa, o zaman müəyyən nisbətdə olun. Bu 0,1 sərf olunursa, baxın, 2-nin 1-ə nisbətindədir. 2-nin 1-ə nisbətindədirsə, bu 0,1-dirsə, bu da 0,2 olacaq. Onda 0,2 NO-dan nə qədər NO2 qazı əmələ gələr? 0,2 mol bölünsün litr NO2 qazı əmələ gələr. Və bizdən də NO2-nin tarazlıq qatını soruşur uşaqlar. Əgər nə qədər alınırsa, elə yerdə də o qədər qalacaq. Biz dedik ki, məhsulun başlanğıc qatılığı yoxdur. Ondan nə qədər alınırsa, o bizim tarazlıq qatılımızdır. Biz sərf olunana görə baxdıq ki, 0,10-dakı NO2 qazı alınır və bu bizim tarazlıq qatılımızdır. Deməli, cavab 0,10-dakı mol bölünsün litr olacaq. Gəlin, növbəti sualımızda tanış olaq uşaqlar. Burada nə deyir? Deməli, deyir ki, reaksə daxil olan maddələrimiz. Bura açıq yazım. Dəm qazı və oksigen qazından karbon qazının alınması reaksiyasını bizə verir. Uşaqlar, burada başlanğıc, gəlin bir-bir yazaq. Başlanğıc. Başlanğıcda bizə verir CO-nu 6 və oksigeni 4. Sonra tarazlıq anında reaksiyaya sərf olunan CO-nun qatılığı 4. Sərf olunan. Deyir ki, sərf olunan CO2-nin qatılığı 4-dür uşaqlar. Əgər bu 4-dürsə, biz bilirik ki, 2-yə 1 sərf olunursa, 4-də nə qədər sərf olunur uşaqlar? O zaman 4-də də 2 sərf olunur. Tarazın adı reaksiya sərf olunan CO2-nin qatılığı 4-dür. O zaman 4-də 2 sərf olunur. İndi gəlin, bunların tarazlıq qatılıqlarına baxaq. Onda tarazlıq qatılıqları necə olacaq? Tarazlıq qatılığı, demək, başlanğıcda 6 idi. Bunun 4-ünü sərf etdimsə, 2-si qalacaq. Başlanğıcda 4 idi, 2-sini sərf etdimsə, qalacaq 2-si. Deməli, reaksiyada CO və O2-nin tarazlıq qatılıqlarını müəyyən edir və hərəsindən 2-2 qalır. Ümumi düsturu versə uşaqlar, başlanğıc qatılığı bərabər olur, sərf olunan qatılıq, üzərinə gəlinsin tarazlıq qatılıq. Bu ikisinin cəmi bizə başlanğıc qatılığı verir. Yəni, sərf etdiyimlə yerdə qalanı toplasam, bizə başlanğıc qatılığı verir. Aha! Sonra, gəlin bu sualı işləyin uşaqlar. Bu sualı necə işləyərik? Bizə verir. Nələr verilib? Verilir. Tarazlıq sabitini bizə verib 3. Düzünün reaksiyanın sürət sabiti 18, K əksinə reaksiyanın sürət sabiti isə x-dir. Və bizdən x-i tapmağımızı istəyir. Bunu necə tapardıq? Gəlin ilk olaraq düsturumuzu yazan K nəyə bərabərdir? K düzünə bölünsün, K əksinə. Yerinə gətirib qoysam, uşaqlar, K tarazlıq sabitimiz 3, K düzünə 18, K əksinə isə X. X-i burdan 6 taparıq.
18'i 3'e bölerek demeli bizim x'imiz 6 imiş. Sonra uşaqlar, gelin bu sualı birlikte işleyelim. Bu sualda ne deyir? Bize başlangıç katılıq verir ve sonda deyir ki, tarazlıq sabitini hesaplayın. Hemen bu tarazlıq sabitini düşünün ki, biz yazdık uşaqlar sizinle birlikte. Burada tarazlıq sabitinde K tarazlıq. Tarazlıq sabitinde tarazlıq katılıqları nisbətini bölündü uşaqlar. Deməli, S, D maddəsinin katılığı, S maddəsinin katılığı bölünsün A maddəsinin katılığı, B maddəsinin katılığı. Burada hemen bu S ki var, deyə bilərsiniz ki, məlim, bu hansı katılıqdır? Yəni, biz sərdən də başlanıc katılıq, sərf olunan katılıq, tarazlıq katılıq bunları öyrəndik. Deyə bilərsiniz ki, müəllim, tarazlıq sabitinin tapılmasında istifadə olunan qatılıq hansı qatılıqdır? Burada istifadə etdiyimiz qatılıq uşaqlar tarazlıq qatılıqdır. Siz hər bir maddənin tarazlıq qatılığını tapıb, onları böləcəksiniz. Gəlin bu misalda indi baxın. Deməli, dəm qazı oksigenlə reaksiya girir, karbon qazı əmələ gəlir. Gəlin baxaq, başlanıc qatılığı bizə, serumun başlanıc qatılığı, neçədir uşaqlar? Serumun başlanıc qatılığı 4, oksigenin başlanıc qatılığı 3, təbii ki, məhsulun başlanıcda qatılığı yoxdur. Məhsul başlanıcda olmadığı üçün onun başlanıc qatılığı 0-dir. İndi sərf olunan qatılıqları, tarazlıq qatılıq bizə verib, tarazlıq nə idi? Yerdə qalır. Deməli, bunun tarazlıq qatılığını x verib, bunun tarazlıq qatılığını y verib və CO2-nin tarazlıq qatılığı isə nə idi uşaqlar? 2. Deməli, biz demişdik ki, tarazlıq qatılığı, məhsulun tarazlıq qatılığına görə onun sərf olunan qatılığını tapa bilərik. Onun sərf olunan qatılığını necə taparıq? Uşaqlar, təbii ki, bunun başlanğıcında yox imiş. Başlanğıcında yoxdursa, nə qədər alınıbdırsa, o, onun tarazlıq qatılığını göstərir. Deməli, bu 2 qram mol bölünsün necə alınıb? Burası sərf olunan yazan. Aha, sərf olunan deməli, qatılıq. Əgər bundan 2 alınıbdırsa, o zaman 2-dən 2, baxın, əmsallar 2-dir. Burada 2 mol CO-dan 2 mol CO2 qazı əmələ gəlirsə, onda qatılıq 2 olanda, bunda da qatılıq 2 olur, burada da 1 olur. 2-nin 1-ə. Deməli, sərf olunan 2, sərf olunan qatılığı 2-dir, oksigenin sərf olunan qatılığı 1-dir. Başlanğıcda da görürsünüz, o zaman yerdə nə qədər qalar uşaqlar? Yerdə 4-ün 2-si sərf olunur, onda 2-si qalır. 3-ün 1-i sərf olunur, onda 2-si qalır. İndi gəlin bunların tarazlıq sabitini tapaq. Burada tarazlıq sabiti nəyə bərabərdir? Məhsulun, deməli, CO2 qazının qatılığı, uşaqlar, əmsalı qüvvət üstü kimi yazdım. Sonra başlanıc maddələrin qatılıqları hasili. Baxın, CO2-nun əmsalını qüvvət üstü kimi yazdım. Oksigenin əmsalı 1 olduğu üçün onu yazmağa ehtiyac yoxdur. İndi bir-bir tarazlıq qatılıqlarını gətirməyinə qoyaq. CO2-nin tarazlıq qatılığı 2, 2-nin kvadratı bölünsün. CO2-nun tarazlıq qatılığı 2 və kvadratı unutmuruq. Vurulsun, oksigenin tarazlıq qatılığı 2. Bunlar bir-birinə ixtisar getsə, burada deməli qalacaq 0,5. Deməli, bizim tarazlıq qatılığımız 0,5 imiş. Növbəti. Gəlin uşaqlar, bir də belə diaqramlar, belə qrafiklər sizə daha çox düşəcək. Ona görə diqqətli olun. Əgər azalma varsa, dediyim kimi, azalırsa bu sizin
deməli başlanğıc qatıldığınızdır. Yəni başlanğıc maddələrin qatıldığını göstərir. Azalmalar hamısı sizin başlanğıc maddələrinizə qatıldığını göstərir. Artma isə sizin reaksiya məhsulunuzun qatıldığını göstərir. Baxın uşaqlar, bu düz xətlər ki var, bunlar sizin tarazlıq halınızı göstərir. Burada artıq V düzünə və əksinəyə bərabər olur. Və biz bu halda olan tarazlıqlar, tarazlıq qatılıqların nisbətinə görə tarazlıq sabitini tapırdı. Burada bizdən nə istəyir? Reaksiya verib və deyir ki, tarazlıq sabitini hesablayır. Bu reaksiya üçün mən tarazlıq sabitini yazsam, K tarazlıq sabiti nəyə bərabər uşaqlar? Məhsulun tarazlıq qatılığı. Bunun əmsalı yoxdur deyə yazmağa ehtiyac yoxdur. Sonra bölünsün başlanğıc maddələrin qatılıqları hasili. Gəlin bir-bir bunları, burada biz nəyə qeyd edirdik? Biz tarazlıq qatılıqlarını qeyd edirdik. Uşaqlar, baxın, yerdə qalan miqdarını həmişə baxın, bu göstərir. Bu nöqtə sizin tarazlıq qatılığınızı göstərir. Yəni, bura qədər sərf olunub, burada isə başlanğıc idi. İkisiniz uşaqlar, başlanğıcda 6 idi və bura qədər sərf olunub, yerdə isə 4 qalıb. Deməli, sizin ikisinizin tarazlıq qatılığı neçədir? 4. Gəlin indi Y-i yazaq. Y-in tarazlıq qatılığına gəlin baxın. Y-in tarazlıq qatılığına baxın. Başlanğıcda 4 idi. Bura qədər sərf oldu. Yerdə nə qədər qaldı? Yerdə qaldı 2. Bəs Z-in tarazlıq qatılığı necədir? Z-in tarazlıq qatılığı isə baxın, ən son harda dayanır? Ən son gəlib 2-də dayanır. Deməli, Z-in tarazlıq qatılığı da 2-dir. Gətirib gəlin yerinə qoyub yazaq. Yerinə qoyub yazsam, Z-in tarazlıq qatılığı 2-dir. 2 bölünsün. X-in tarazlıq qatılığı 4. Y-in tarazlıq qatılığı isə 2. Yerinə gətirib qoyub yazsaq, bunu 0-dan 125 alarıq. Deməli, bu reaksiya üçün tarazlıq qatılıq, tarazlıq sabiti, tarazlıq sabitinin qiyməti 0-dan 125 imiş. Aha. Bəli uşaqlar, bugünkü dərsimiz bura qədər. Ümid edirəm, videomuz hər biriniz üçün faydalı oldu. Nə suallarınız olsa rəylər bölməsində gözləyirəm. Gələn videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.